Ayşələrim, hamınız əlinizi qaldırın. Qabını deyin ki, belə, bax, bunu təyin edin. Burada heç bir provokasiya məqhoş deyirəm ki, çox yaxşıdır ki, burada hamımız birlikdədir. Burada müxalifət də var, burada özgə-özgə fikirli adamlar da var. Hamımız birlikdə bunu tələb eləyəcək. Axırata da gedəcək bu heykəlin yox olmağına. Xahiş edirəm, hamınıza birliyə çağırıram. Təşəkkür edirik. İndi isə Əli Bala bəyi dəvət edirik. Bütün miting iştirakçılarını, aksiya iştirakçılarını salamlayıram. Bəli, bircə söz var. Separatist və Azərbaycan xalqının günahsız körpələrin, uşaqların qanını əlinə bulaşdırılmış Abakyanın heykəli götürülsün. Götürülsün və ya götürülsün. Yəni, başqa variantı yoxdur. Ayrı yol yoxdur. O heykəl oradan götürülməli. Hamı provokasiyadan danışır. Bu provokasiyayı kim elədi? Xeyr ola. Provokasiyanı eləyən bugün dövlət nümayəndələrinin özləridir. Orada iki nəfər parlamentin deputatı iştirak edir. Orada Sağrebunlu sədri iştirak edir. Orada mer iştirak edir. Orada beynəlxalq statüsü olan Ermənistanın elçisi iştirak edir. Yəni bir belə adamın iştirakinlə olunan bir şeyə provokasiya demək olarmı? Əgər provokasiyadırsa, bu provokasiyayı büyüncü hakimiyyətin özü yaradır. Və bugün mərhum Qamsaxurdiya devrindən bugünə qədər bütün prezidentlər Gürcüstanda Ermənistan və Azərbaycan münasibətlərini Gürcüstana daşımaması üçün xüsusi özən göstərilir. Və xüsusən çox çalışılır ki, burada erməni və gürcü, erməni və azərbaycanlı xalqlar qarşı-qarşıya gəlməsin. Və bugün Gürcüstanın mövcud iqtidarı, mövcud hakimiyyəti bu sahədə işini çox yarıtmaz aparır. Çox yarıtmaz bir iş aparır. Yəni, Gürcüstan regionda sabitliyi bərqərar eləmək üçün, sabitliyi saxlamaq üçün yeganə bir dövlətdir. Yəni, erməni-azərbaycan münasibətlərində hər dəfə balansı saxlamalı, bu iki xalqın heç birini bir-birinin üzərində ayağını qoymağa ehtiyar verməməlidir. Amma çox təəssüflər olsun ki, seçki qabağı kampaniyada xanım Saloma Zurabaşvilinin birinci siqnalı orada verdi. Və orada türklərin və azərbaycanlıların əleyhinə ermənilərə bir deməli ipucu verir. Və mən inanıram ki, o ipucundan istifadə edib və o ipucundan bunlar istifadə edib və başladılar bu işi görməyə. Mən yenə deyirəm, üzümü buradakı dövlətin bütün qurumlarına tuturam. Bu heykəl oradan götürülməlidir. Ayrı alternativi yoxdur. Parlamentin sədri deyir ki, biz Azərbaycanla özümüz danışırıq. Qardaş, Azərbaycanla sən nə istəyirsən, get danış. Get alverini demə. Nə istəyirsən elə. Gürcüstan Azərbaycanlıları olaraq biz burada bu dövlətin vətəndaşı kimi dövlətimizin bizim tələbimizə diqqət verməsini istəyirik. O heykəlin oradan götürülməsini istəyirik. Qaldı. Facebookda, sosial şəbəkələrdə altı boş yalandan çağırışlar eləyib. Biri avtonomiya istəyir, biri nəlimdən yalancı xərtələr qoyur, biri yalancı bayraqlar ortaya qoyur. Kəsin bu provokasiyaları. Gürcüstan Azərbaycanlıları, Gürcüstan Respublikasının tam hüquqlu vətəndaşları olmaq istəyir. Heç bir ayrı seçkilik istəmirik, heç bir avtonomiya tələb etmirik. Gürcüstan Respublikasının çiçəklənməsi üçün millət olaraq, bölgə olaraq əlimizdən nə gələrsə onu etməyə hazırıq. Var olun, sağ olun. Thank you.
İndi isə Ceyhun Qarayev dəvət edirik. Buyurunuz, sözlərinizi deyin. Müəyyət salmı bitmək öbürü bu. Təqəş çüveni akciyiz, mizani, isəris, rom, axalqala kişi, sopeli bu qaşınçı. Separatisti Mikhail Avakyan Zegni, Sakhemtipos ministrebi da Sakartvelu, Songhetis, Sakartveluşa, Arsebuli, Elçida, Adgilevuru, Helistopiobi, Sarmat Genlebi, Otsi, Yambas, Azerbaycanımız Lovistres, Karsnes, Separatisti Mikhail Avakyan Zegni. Da, çüveni motkovun ariz, rom, gakum dese Zegni, Sakartvelu da Azerbaycani ari strategiuli partioni kvegana, da mezobeli kvegane bi ariyan, da çüven Sakartvelu da Azerbaycani lebi, kelli suple biskan, itkhovt, gakum dese Zegni, Aziz dostlar, mən Azərbaycan dilində də istəyirəm bir kəlmə danışım. Bizim Gürcüstanımızın 20% ərazisi işğal olunub. O işğalda, hansı ki, erməni separatist Mikhail Avakyanın bizim Gürcüstan vətəndaşlarının, şəhidlərinin, əsgərlərimizin qanında əli var o separatistin və Xocalı faciəsində əli var. Biz istəyirik ki, həmən heykəl oradan götürülsün, xahiş edirik devlətimizdən. Və Madinova Sıxdi, Samartal Davutçeli Orqanəbiz, İçavda Çiveni, Usafit Xeoba, Damadinova Sevinç, Orqanizasiyiz Aseti, Onisiyaba Dıqəz Çatara, Aksiya Çatara, Zardidi Madinova Qradqəbizdir. İndi isə bizim tələbələrdən Rasim bəyi dəvət edirik. Buyurun, Rasim bəy. Ne? Rogor Sakartvelo Sertpuli Mokalake. Müve Salmebi. Xoyla Kemi Samşoblos. Mokalakes. Miuxe Davat Magis Erovne Bisada Sartmnoe Bisada. Modit logikura daupikdet. Ახალქალაქში დადგეს იმ პიროვნების ძეგლი, რომელიც იბრძოდა ჩვენი სამშობლოს წინააღმდეგ. მაგაზე ორი აზრი არ არსებობს, რომ ის ყარაბახში მძინარე ბავშვებს ხოცავდა და მძინარე ქალებს ხოცავდა, ატამებდა და ასე შემდეგ. მოდით პირველ რიგში ჩვენ სამშობლო საქართველოზე ვიზრუნოთ. ჩვენი ქვეყანა საქართველო და მაგის ერთ-ერთი კუთხე ახალქალაქი, სადაც იდგმევა იმ ადამიანის ძეგლი, რომელიც აფხაზეთში ქართველების წინააღმდეგ იბრძოდა. რუსეთის მხარეს, რა თქმა უნდა. მე გასაუბრება მქონდა არა მხოლოდ აზერებთან და ქართველებთან, არამედ ეროვნებით, სომხებთანაც, რომლებიც თავიანთ თავს საქართველოს მოქალაქედ თვლიან და ისინიც კი წინააღმდეგ არიან ამ ძეგლის, იმიტომ რომ ისინი თვლიან, რომ ეს ნაბიჯი არის გადადგმული პროვოკაციის მიზნით. ჩვენ საქართველოში ყველანი ვცხოვროთ მეგობრულად. არასდროს არცერთი მოქალაქე მეორე მოქალაქეს არ ჩაგრავს მაგის ეროვნებისა და სარწმუნოების გამო. ყველას ერთმანეთი უყვარს და ყველა გულთბილად არის ერთმანეთის მიმართებით. ჩვენ ვართ წინააღმდეგი ამ ძეგლის. ხვალე და ზეგ ახალქალაქში ბავშვები რომ დაიბადებიან და იმ პარკში რომ გაივლიან დრო დაინახავენ ამ ძეგს, თავიანთ მშობლებს ამ შეკითხვას დაუსვამენ. დედიკო, მამიკო, ეს ვისი ძეგლია? და ის მშობელი თავის შვილს აუხსნის, რომ ეს ის ადამიანია, რომელიც აფხაზეთში საქართველოს წინააღმდეგ იბრძოდა? ლოგიკურად დაფიქრდით. ან ის ეს ადამიანია, რომელიც ზამთრის ყველაზე ცივ პერიოდში შეიჭრა ყარაბაღში და აზერბაიჯანელ უდანაშაულო მოქალაქებს ხოცავდა? ეს დაიწერება ჩვენი სამშობლოს ისტორიაში? ლოგიკურად დაფიქრდით. არა მხოლოდ აზერები, არამედ ნებისმიერი საქართველოს ერთგული მოქალაქე უნდა იდგეს ამ ადგილას და უნდა გამოვიდეს თავისი
აზრები წინააღმდეგ ამ ძეგლის დადგმის შესახებ. ნებისმიერი საქართველოს ერთგული მოქალაქე. სომხების, რა თქმა უნდა, იმიტომ რომ ნებისმიერი საღად მოაზროვნე სომეხი არის წინააღმდეგი ამ ძეგლის. ჩვენ ყოველთვის დიპლომატიურად და მშვიდობიანი გზით მინდა რომ მოვაგოროთ ეს საქმე. მაგრამ ეს რუსული და პროვოკატორების მხრიდან გადადგმული ეს ნაბიჯი არის ჩვენი მეგობრობის და ჩვენი ურთიერთპატივისცემის განადგურებისათვის. დაფიქრდით და ჩვენი საქართველოს ისტორიას ნუანადგურებთ. მადლობა ყველას. დიდი მადლობა. İndi isə bizim parlamentin deputatlarından Savalan Mirzəyevi dəvət edirik. Ruslan Hadiyevi və Mahir Dərziyevi. Belə başa düşdük ki, bizim deputatlar yoxdur burada. Sadəcə Azər Süleymanov var idi. Hörmətli vətəndaşlar, çox sağ olun gəldiyiniz üçün və aksiyamızın məqsədi ümid edirik ki, çox yaxında bir nəticə göstərəcəkdir. Təşəkkür edirik. Qardaş, bura gələn hər bir özünü Azərbaycanlı bilən hər bir insan salamlayıram, amma yəni məqsədi olub, bura öz məqsədi üçün gəlib ki, bu heykəl sökülsün, sözünü deməyə gələnlər var. Amma oğlanlar da var, bura bilsin nə üçün gəlib, gəzməyə görək nə olacaq, necə olacaq. Biz gəlib burada bir kəlmə oturub baxdıq, kimsə planlaşdırılmış, hansısa bir dənə şablon sözü çıxdı, danışdı, çıxdı, getdi. Belə olmaz, hökumət də bunu sadəcə qulaq ardına vuracaq, biz də 5 gün, 10 gün yaddan çıxana kimi gözləyəcəyik, sonra da çıxıb bu söhbət bağlanacaq, o heykəl də yerində qalacaq. Verin mikrofonu xarş edəm. Yox, əgər bu mitingsə, fikrimizi bildirmək istəyiriksə, demokratik ölkədə yaşayırıqsa, biz azad şəkildə sözümüzü deməliyik. Yəni, qardaş, niyə səhərdən danışırıq? Qardaş düz deyir, amma qardaş, hələ mərhələ mərhələ. Biz demokratik bir ölkədə yaşayırıqsa sözümüzü deməkdən ötürü kimlərdən icazə almalı deyilir. Azad söz var, haqqımız var, hüququmuz var. Mən istəyirəm ki, hər bir gənc öz haqqını, öz hüququnu tələb eləsin. Burada dursun, sadəcə görünüşsün, yox. Gəldik, burada olduq, göründük deyə yox. Yəni, haqqınızı axıra qədər istəyin. Əgər bir şeyi sadəcə deyib, əldə eləyə bilmirsinizsə, o şeyi deməli istəmədiniz. Bir şey istəmək o deməkdir ki, o şey əvvəlcə deyirik, istəyirik, onun üçün də çalışıb axıra qədər, istəyənə qədər də burada oluruq. Yoxsa belə boş-boşdan, baxaq, çıxaq gedək, belə şey olmaz. Hər kəs bu davamlı olmalıdır, o heykəl sökülənə qədər hər kəs gəlib burada olmalıdır. Hamının da işi var, hamının da gülüm. Mən nə bir tələbə deyiləm, nə bir siyasətçi deyiləm, gənc sadə bir dənə milliyyət olaraq, azərbaycanlı vətəndaş olaraq Gürcüstanlıyam. Məncə, hər bir Gürcüstan vətəndaşı bir şey fikirləşməlidir ki, milliyyət olaraq özünü qoruyub saxlaya bilər. Amma Gürcüstan bizim evimizdir. Bir evdə, yəni qardaş, bacı, bunların arasında bir söz söhbət varsa, o ailə ailə deyil. Sadəcə burada hansısa hökumət nəyə qulluq edib bilmirəm. Gürcü, erməni, azərbaycanlı bunların arasında bir dənə nəsə problem yaradırsa, burada heç bir Gürcüstan vətəndaşının gələcəyindən söz gedə bilməz. Bu, hər Gürcüyə də, Erməniyə də, Azərbaycanlıya da, milliyyət olaraqdan deyirəm, vətəndaş olaraqdan yox. Hər birinə gələcək üçün maniyyədir, mənfidir, minusdur, bunu bilin. Amma bizim istədiyimiz bugün nədir? Biz dövlətə qarşı çıxıb demirik ki, sən ağı qara elə, qatıq qara da demirik. Biz deyirik ki, bu millətlər arasında sadəcə ixtişaş yaratmayın, pis münasibət yaratmayın. Qoy, hər kəs dolansın, hər kəs öz milli maraqlarını yenə qorusun. Amma ölkəmizdə yenə də bir başqa bir şey olsa, müharibə də olsa, hər bir Gürcüstanlı kimi hər biz gedərik də, vuruşarıq da, canımızdan da, qanımızdan da keçərik. Niyə? Çünki səhər gəlin məsəl üçün. Marmolini, güllələ, sələ bombardıman eləsələ, bilirəm ki, mən qara söhbəyəm.
yormuram ondan. Gəlib Qaraçöpdə bombalayacaqlar. Onun üçün ən birinci onda mən gedərəm. Sadəcə görünüş üçün, maraq üçün, adım olsun deyə yox. İstəyərək. Mikrofon verir. Mikrofon verir. Mikrofon verir. Kardeş, kaç elinim diyor. Yine diyor. Bak burada, serden imkan vermedi akşamdan söz verdi. Gözler geldi, aksakallar, hansa nümayendeler geldiler, sözlerini dediler, sözlerler sıfat gider. Ne niyeti? Azerbaycanlılara hürmet oldu, bu Azerbaycanlılar da, Gürcistan'da da hansa Azerbaycanlıların belediyede önde duranlar var. Geldi sağ olsunlar, bunu görmemezliğinden gelmediler diye. Sıfatlar iki kelime dediler, söhen dedik de sözümüzü. Kutardı bundan da, beli olmaz. Bizim bura gelmediğim məqsədimiz nədir? Ki o heykəl sökülməlidir. Heykəl niyə sökülməlidir? Gürcistanda vətəndaş, yenə deyirəm, milli ayrı seçkiliyi eləmirəm. Ha, bu milli ayrı seçkiliyi bizim dövlətimiz yaratmaq istəyir bizə. Biz milli ayrı seçkiliyi istəmirik. Biz vətəndaşlıq olaraq, hər bir vətəndaş kimi biz istəyirik ki, hüququmuz bərabər olsun. Niyə? Ki, gəlib belə bir problem yaradırlar. Hansı günü kimin heykəlini gətirib hara qoydular? Bunu gətirib qoyaydılar, nə bilim, yayda, mayda. İmyanlar günü gətirib, hansısa belə deyirdilər, bilirdilər ki, bunu eləməklə ya Azərbaycanlıları təhqir edib sındırmalıdırlar, ya da belə deyir, konkret Azərbaycan da qurulmaq bunu heç vaxt sınışdırmaz, sınışdırmadılar. Özünü Azərbaycanlı bilən, Türk bilən hər bir gənc buradadır, ayağa qalışdır. Ya bu sökülməlidir, ya da dövlətin istəyinə, belə deyir, biz də qulluq eləməliyik. Birinci pillərini dövlət, belə də gətirdi bir pillə, qoymuşsa pilləkən ayağını. Deməli, səhəri gün, heykəl qoymuşsa, səhəri gün gəlizə başqa bir şey gəlir. Get-gedə, belə-belə burada Azərbaycanlılar sıxışdıracaqlar. Amma onu da bilsin ki, bu hökumətdə, bu dövlətdə Azərbaycanlılar heç yerdə nə sıxılasıdır, nə qırılasıdır, nə alçalasıdır. Biz hakkımızı istəyirik, nə qırılasıdır. Və yenə dinləm, getməsin. Axıra qədər də duraq, istəyimizə nail olana qədər duraq, sözümüzdə deyək. Bununla da belə kifayətlənməyək. Sadəcə istəyimizə nail olaq. Təşəkkür edirəm. Edirik, var olun. Daşa barmıyazlar. Elmir. Devam et.